Avropa Şurası Parlament Assambleyasında heç bir fakta əsaslanmayan hesabatın qəbulu Azərbaycanın qarşı ikili standartların tətbiqinin bariz nümunəsidir. Belə bir sənədə ortaya çıxarmaqla bəzi qüvvələr Azərbaycana siyasi təzyiq göstərməyə çalışırlar. Azərbaycanın Aşqabadakı nümayəndə heyətinin üzvü Sevinc Vətəliyeva hesab edir ki, bu qərarın əsas məqsədi Azərbaycana hansısa siyasət addımlara məcbur etməkdir. Çünki açıq-aydın görünür ki, hesabat konkret faktlara deyil, ayrı-ayrı deputatların fərziyyə, ehtimal və gümanları üzərində qurulmuş subyektiv mülahizələrə söykənir o hesabatın hazırlanmasında nə qədər şəffaf olması, nə qədər ədalətli olması, ədalətli yanaşmanın ə, yanaşmanın olması düşünürəm ki, böyük bir sual altındadır. Çünki ə, yenə də məntiksiz, hansısa bir real faktlara sökənməyən bir hesabat mövcuddur və burada əgər hansısa bir real faktor olsaydı, hansısa bir ə, belə deyək, ə, real ümumiçə reallığı əks etdirən məsələlər ortada gəlsəydi, təbii ki, biz bunu dəstəkləyərdik və müzakirə etməyə hazır olduğumuzu da bəyan edərdik. Azərbaycan heç vaxt onunla təzyiq dilində danışılmasını qəbul edə bilməz. Millət vəkili Səvinç Fətəliyeva xatırladır ki, dövlət başçısı da bunu dəfələrlə çıxışlarında bəyan edib. Azərbaycan istənilən beynəlxalq təşkilatda yalnız bərabər hüquqlu əməkdaşlığı qəbul edə bilər. Əgər Avropa Şurası öz dəyərlərinin ziddinə olaraq əsaslı sənədləri qəbul edirsə, Azərbaycan bununla barışa bilməz. Əgər hansısa bir üsullardan istifadə edərkən hesabatmı, müzakirələr də Azərbaycanə qarşı ə, belə deyək ki, real, yenə də irreal faktlara söykənməyən hansısa bir s dər ortaya çıxırsa, bu təbii ki, Azərbaycana qarşı kampaniyaların keçirilməsini keçirilməsi kimi qəbul edirik. Və burada ilk növbədə Avropada hal-hazırda İslamofob münasibətlərin ə, və ümumiyyətlə Azərbaycanın ə, müstəqilliyini, Azərbaycanın hüquq, ədalət sözünü eşitməyən və qəbul etməyən qüvvələrin fəaliyyəti kimi qəbul edə bilərik. Gedidədək ki, indiyədək Avropa Şurasının Parlament Assambleyasında Azərbaycanın qarşı ittihamlarla qara axma kampaniyaları təşkil olunub. Bundan əvvəl qonorma siyasi məhbus məsələsi gündəmə gətirilmişdi. Kristofer Ştirasserin hesabatı ilə bağlı müzakirələr açılmışdı. Bütün bu əsassız ittihamlar Aşbanın artıq siyasi təzyiq vasitəsinə çevrildiyini açıq şəkildə nümayiş etdirir. Öz prinsiplərindən və dəyərlərindən geri çəkilmək niyyətində olmayan Azərbaycan dövləti isə beynəlxalq qurumları ədalətli və obyektiv olmağa çağırır. Fərəsəbir Qızı Xəyalə Əzizli, Firuz Rəhimov civisi